Herkese salam dostlar. Necəsiniz? Ümid edirəm ki, yaxşısınız. Bu günlərim gördüyünüz kimi 2 vs 2 atırıq. Gördüyünüz kimi Vıcı qisas lider bizə qarşı oynayacaq. Hə, deməli başladıq beləsinə. Gedək 2 vs 2 bunlarla tək güllə. Görək nə tər olacaq oyunumuz. Gəlin görüm qaqa, tökmüşüm bura bir dənə, üstümə gəlin hamınız. İt də elə bil ki, gülməyə vaxt atdı dəqiqə. Qaqa, biriniz gəlin də yaxınlaşın görüm, qorxma atanım, qorxma gəl. Pis pompa ilə girmişəm, çünki bununla kafa ata bilmirəm. Özünüz də bir işdə demişdim sizə də. Oy, dostumuzu vurdular. İndi gözləyim bunlara 2 vs 1. Qaqaşan bir dənə səsi qulaqlara rahat olunma. Bu bir. Ya yaxşı, nə qorxmayın da, bu qədər də qorxmayın ha. Hə, bu qədər də qorxmayın ha, yaxşı nə. Yat aşağı qardaş, yat, yat. Mən burada qaldırdığıma görə vurdum, yəni o yumruqlayırdı mənə ki. Bayım burası burada. Görək nə qarayacaq, nə əsas odur görək. Oy, taradı, taradı. Gördünüz də, siz də gördünüz onu çox güman ki, taradı. 2 dənə güllə vurdu. Çox vaxt mən botları görmüşəm tarayır, oyunçu olmayanları. Yəni tək güllərlə girir. Hə, bot kimi tarayır, nəysə. Nəysə, nəysə. Qaç, qaqaş, qaç. Siz ancaq qaçırsınız ya. Bax, buna da. Gəlin də, nə? Karakteri də açırlar. Və indi burada çox güclü oynayır da bunlar, hə? Tutur, ey karakter, hörümçək karakteri. Ay, kaldır qaqa, kaldır, kaldır. Kaldır abi, sən kaldır, çalış. Nə deyir? Görək, biz alacağıq. Bunlar var ya, oyundan başları çıxmır da, qalınca ilə dururlar üzərində. Vururlar da bunlar indi. Hadi yat aşağı. Onun işim bitir, onun işim bitir. Qəşəng, bax elə. Düzgün qayda ilə oynamırlar ya ona görə, yoxsa düzgün qayda ilə oynayaraq. Hə. Nəysə. Siz də videonu dayandırırsınız, gedib tez kanala like atırsınız, abunə olursunuz, sonradan gəlib yenə də videonu izləyirsiniz. İndi isə getdik. Bu arada yorum falan yazmağı da unutmayın. Necə bir video gəlməyini istəyirsinizsə, nə bilim, videodan xoşunuz gəldisə, bunları da yazmağı unutmayın. Hamınızı gözləyirəm hər bir şey elə. Görüm indi bu qaqaş buradaydı. Gördüm unitaçda oturub. Dedim gəlin bunu bir dənə göstərim burada ki, unitaçda çox oturma. Hə. İndi sən gəl bura, sən gəl. Sən gəl görüm bura, göstər hardasan, qaçma, qaçma. Qaçma, qaçma, qaçma. Çox qaçsan, çox qaçsan, qaqaş. Ayıpdır, qaqaş, ayıpdır, ayıpdır. Çox belə şeylər, hə. Qoy onlar gəlsin bura açıqlığa. Ağılları kəssə, oynayamsalar, gələcəklər görək. Görək harada deyil bunlar, niyə gəlmədilər? Bunlar gizləniblər, ya Allah, çox güman gizləniblər. İndi buradan bir dənə çıxım bura, baxım, mən bir dənə dəyim gəliyim. Aha, dik elə bil ki, bunların məkanlarına saldırdım, bax, elə bil ki. Sən qal orada, bir dənə mən buradan fasilə verim, yavaşca. Bura çox sıxdır. Alanda qaldı. Ay, bu nətər uğraşdıq elə də bunlar. Oy, bilet. Təkə-tək gəlmək üstümə qorxurlar. Qoymayacağım, qaqaş qaldırasın. Hava yeri gəlib dirəşmə. Burada başqası deyiləm mənəm. İndi gəl görək, gəl. Elə oynayanlara belə bir cavab vermək lazımdır. Çıx. Uy. Oy. Nə pis oldu ha. Çox güman qaqaşlar deyəcəklər. Qartal gəl biz V'yi sevirəm əmmi. Çox vaxt mən V'yi satdığım muğamların çoxu mənə deyir elə. O bilə, bu nə idi qaqa? Bax elə. Hihi. Qaqaş elə ancaq bilir, bacarmayacağını bilir. Ona görə qaldırmağı oynayır. Oy. O kaska ölməmək mümkünsüz idi. Niyə ölmədi ki bu? Sən qal orada. Qayıdaq qarşıya da bir dənəsini. Buranı özü bağlayıb qəşəngdir. Bir dənəsini də bura qoyuram. Qaqa buzumu qırma oradan. Qaqa buzumu qırma. Gör, arxanı qırmayıb, aha qəşəng. Bir dənə burada bir dənəsini atıram. Belə bax, bax, bax. Belə bir şey attım bura. Hə. Bu VC deyil ya, Allah haqqı, bu mırtdır. Biz elə bil ki, bunlardan mırtlaşırıq, elə bir şeydir. Yəni. Çıxdı, çıxdı oradan, çıxdı bir dənə buradan tez. Mesela çıxdı kimi bir şey dəydi gözümə. Deyirəm də çıxıb. Və belə. Hə. Yəni əslində mən bunları vururam, indi belə ifadə falan çəkirəm. Mən bunlara ifadə falan çəkməyəcəkdim. Bunlar bizi vuranda ifadə çəkdilər. Qaqaş bu lider var. Baba lider gördüyünüz. O bizi ifadə çəkdi. Ona görə yəni bilirsən mənə də ifadə çəkəndə mən əsəbimə toxunur, sinirlənirəm. Ona görə də mən də ifadə çəkməyə məcburam burada. Niyə də çəkməyim belə də ki? Niyə də çəkməyim? Hə. Videomuz çox uzun olsa, videonun bəzi yerlərindən kəsə bilərəm. Yəni oyuna başladığım hissələrini falan qoya bilərəm. Yəni o baxır videoda, video deyəsən çox uzun olacaq. Böyle 20-25 dəqiqəlik falan video çıxacaq deyəsən buradan. Mən də o qədər istəmirəm, o qədər çox uzundur. Qaqaş elə öyle et kasır, hə? Sən Allah, sənə 2 ulduz verəcəm, get. Get yuxarı sən Allah, yerə, yerə. Ay, bля, də gəl oyunu oynadan. Hansı kayfa qulluq elə bunlar. Qaqaş elə bir Allah et kasır, nə də? Bizdə saat dənəsini qoyum oradan deyəcəm. Gözləsən orada bir dənəsini vuracam deyən qoy açılsın. Arkadaş, sağ bu ikisi dəymədiyinə baxmayın. Yaxşı bunlar Dimitri götürməyib. Allah yüzümüzə baxa bu arada bunlar Dimitri götürməyib. Yoxsa bunlarla nə işimiz var idi bizim. Samir qaqa oradan çəkilsən yaxşı olardı, çünki adını orada qoymur. Gəl görüm indi, gəl, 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 görək, tökül şunu aşağı. Hə, indi düşəsiniz də aşağı, eləmi? Niyə düşürsünüz ki bu? Oradan gələrlər deyə dedim. Qoy görək Navarovun məqsədi nədir? Bizi alanda saxlamaq istəyir. Abi, oy da on alan can doldurur şeyi. Buzu can doldurur da ona görə cağlı buz atır. Amma sağ olsun bizim Samir qardaşımız onu aldı. Videonun sona qədər izləməyiniz lazımdır. Videonun sona qədər izləyib kanala abunə olub videoya like atmağı unutmayın. Siz videonun sona qədər izlədikcə mənim izlənmə saatım tamamlanmağa doğru irəliləyir. Və mən də bunda sevinirəm. Belə sevinirəm də qısaca həqiqətən yaxşı olur deyirəm, aha, tamamlamağa doğru gedirik yavaş-yavaş. Amma hələ ki 4000 saatın çox böyük bir hissəsini doldurmamışıq. Amma o da olacaq, o da olacaq yəni. Amma bu sizin sayənizdə olacaq nə olsa. İndi gözləyirəm də görüm. İşini bitir, işini bitir. Bir dəqiqə can basım, oyunu risk atmaq istəmirəm çünki. Aha, aha, aha. Getdik dəqiqə. İndi mən özümü buza salım da, onlar bayaqdan salır. Məndə bir dənə qorxmaq söhbəti yoxdur, mən baş edirəm belə şeylərdə. Çünki özümə güvənirəm belə şeylərdə falan. Ay bilis. Bu qaqaşı siz kimə oxşatsınız? Sənin, hə, sənin dedim, başqa şey demədim. Like at da, heç nə olmaz. Qaqaş rush eləməyə fikirləşdi, deyəsən, qoy görək. Hi, Barbie. Hi, Kate. Sure, Kate. Do you want to ride? Ha, bax elə. Qartalın yanında ağıllı ol, nə qaqa? Bu qaqaş lap qaçır, lap elə bir qorxur bu. Qaqaş, Allah qəsəminə toxunursan üçün. Hə, qal orada. Qal orada görək. Çıxasınsa çıx görüm. Qal orada. Bayaqlarında sən bizi almışsın. Düzdür qaqa, belə də isə olmaz. Biz burada biraz səhv hərəkətlər elədik. Amma qaqa, yəni niyə məcburuq? Çünki onlar da bu qaydada oynayırdı. Yəni biz belə eləmək məcburiyyətində idik. Heç nə, heç nə qaqaş, sağ olun, salamat qalın. Video like atıb abunə olmağı unutmayın. Sağ olun.